Ermənistan hökuməti sərhədlərin demarkasiyasına və delimitasiyasına dair danışıqlar prosesinə hazırdır. Azərbaycan hakimiyyətindən siqnal gözləyir. İşçi qrupunun bütün təkliflərini müzakirə etməyə hazırıq. Bunu Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan bugün hökumətin iclasından sonra jurnalistlərlə görüşündə deyib. Təhlükəsizlik Şurasının katibi sərhədlərin hansı xəritələr əsasında müəyyən edilməli olduğuna dair məsələnin hələ aydınlaşmadığını bildirib. 27-in, bura abartılı 29-in. Belə xəritələr hazırda dövriyyədə yoxdur. Üçtərəfli işçi qrupu prosesə necə başlamalı olduğunu müzakirə edir. Biz məsələyə aydınlıq gətiriləndə bu barədə ictimaiyyəti məlumatlandıracağıq. Düşünürük ki, sərhədlər 1920-ci il xəritələri əsasında dəqiqləşdirilməlidir. Amma bu xəritələr Ermənistanın maraqlarına ziyan vuracaq. Həmin dövrün xəritələri hüquqi qüvvəsi olan yeganə xəritələrdir. Xatırladaq ki, Rusiya Prezidenti Vladimir Putin Ermənistanla Azərbaycan arasında sərhədlərin delimitasiya və demarkasiyasının Rusiya Silahlı Qüvvələrinin baş qərargahında saxlanılan Sovet hərbi xəritələr əsasında aparılmalı olduğunu deyib. Putin bildirib ki, bu proses ancaq Rusiyanın iştirakı ilə aparıla bilər və hansısa digər tərəfə ehtiyac yoxdur. Çünki sərhədlərin delimitasiya və demarkasiyasına imkan verən xəritələr ancaq Rusiyadadır.